Su dispenserlərindən istifadə etmək təhlükəlidir. Yay aylarında havanın temperaturu yüksəldikcə soyuq suya tələbat da artır. Xüsusilə adamların sıx olduğu mühitdə soyuq və isti su üçün su dispenserlərinə üstünlük verilir. Ancaq təmizlənməyən su dispenserləri bir müddət sonra xəstəliklərə səbəb olur. Yoluxucu xəstəliklər və mikrobiologiya mütəxəssisi Dr. Bəkir Uyğun təmizlənməmiş su dispenserlərində rotavirus, noravirus, hepatit A, hepatit Y kimi virusların ola biləcəyini, bunların ishal, qusma və bağırsaq infeksiyalarına səbəb olacağını bildirib. O vurğulayıb ki, su dispenserləri hər 3 aydan bir təmizlənməlidir. Əks təqdirdə bu qurğularda bakteriya və viruslar əmələ gəlir.